Salam dostlar. Bir müddət qabaq sosial şəbəkələrdə Xaçmazran İcra Hakimiyyətinin başçısı Elnur Rzayevin 20 yanvar şəhidlər xiyabanında qovulması barədə bir video yayıldı. Və bu videoda göstərilirdi ki, şəhid başçısı İcra başçısının qarşısını kəsir və onu gül qoymağa imkan vermir. Deyir ki, mən 4 ildir küçələrdəyəm. Yəni belə çıxır ki, 4 ildə mənimlə maraqlanmamısınız bir şəhid ailəsi kimi. Ona görə də sizin bura gül qoymağınız lazım deyil. 4 ildir bir küçələrdədir. Mənə kəndim üstə gül qoyma. Elnur bəyəm, xahiş edirəm. Şəhid ailəsi statusu qanunla kimlərə düşür, düşmür. Bundan danışmayacağım. Əslində neçə günlərdir susmuşdum ümumiyyətlə bu məsələyə. Münasibət bildirmək istəmirdim. Ancaq məcbur elədilər ki, biz susmayaq. Çünki əvvəla ümumiyyətlə həyatın qaydası budur da, ya gərək danışanda düzünü danışasan, ya da susasan. Və mən gördüm ki, biz sustuqca ortalıqda biraz lazımsız informasiyalar, nə barədə lazımsız? Müəyyən məsələlər var ki, icra hakimiyyətləri, şəhid ailələri, qazilər, veteranlar bu dəqiqə kim ucuz reyting istəyirsə, belə ucuz reyting istəyirsə, belə mövzulardan manipulyasiya etmək üçün özünə fürsət əldə edə bilir. Ümumiyyətlə, bu dəqiqə elə bir vaxtdır ki, bütün cəmiyyətimiz həssasdır şəhid ailəsinə, qazilərə, veteranlara qarşı, belə deyək, xalqımızın zəif yerlərindən biridir və çox gözəl bilirlər ki, hansı mövzuda necə davranmaqla, nəyi necə təqdim etməklə cəmiyyətdə hansı fikri oyada bilərlər. Mən bugünə qədər sustum, ancaq bu susmağımın da səbəbləri tək o deyil ki, danışmağa sözümüzü duyuyor. Birincisi, video tam paylaşılmayıb. Video, həmin videoda mən də varam və görürsünüz ki, orada əlimdə kamera da var. Əlimdə kamera varsa, deməli, mütləq çəkmişəm əvvəlindən axıra qədər. İkincisi, kimin nə qədər çəkdiyini və kimin hansı məqsədlə haranı kəsdiyini, kəsmədiyini onu bilmirdim. Mən bu olayı detallarına qədər bilirdim. İkincisi, biz bu şəhidi də, şəhidin bacısını da bütün Xaçmaz əhli yaxşı tanıyır. Ona görə susurdum. Üçüncüsü, belə bir şey var da, ya gərək düzünü danışasan, ya gərək susasan. Mən düzünü danışmaq nisbətən bir qədər belə ağır idi. Əlində şəhid ailəsi statusunu təsdiq edəcək hüquqi bir sənəd olmasa belə, biz bilirik ki, Xəlilova Zülfürə Əlimət qızı Xəlilov Bəxtiyar Əlimət oğlunun başçısıdır. Xəlilov Bəxtiyar Əlimət oğlu avqustun 24-də 1975-ci ildə Xaçmaz rayonu Yeni Həyat qəsəbəsində anadan olub və şəhid olduğu tarix nə qədər mübahisəli olsa da 94-cü ilin may ayında Füzuli Horadiz istiqamətində gedən döyüşlərdə şəhid olduğu dəqiqdir. Mübahisəli tərəf odur ki, məsələn, məzar daşında may ayının 11-i yazılıb, Şəhidlər xiyabanındakı lövhədə may ayının 12-si yazılıb, ancaq belə İcra hakimiyyətinin sənədlərində də mayın 13-üdür. Bunlar müzakirə mövzusu deyil, təbii ki. Şəhiddir və fəxrimizdir. Keçək əsas məsələyə. Zülfürə xanımın orada 4 ildir küçələrdəyəm, evsizəm şikayətinə. Bəli, Zülfürə xanımın 2018-ci ildə həqiqətən də evi fövqəladə səbəblərdən bəzi, o vaxt mən bu həmin evi çəkmişdim,
O vaxtı şikayetində bildirirdi ki, Azəryolun körpü, köhnə xaçmaz körpüsünü dikərkən orada işləyən marşrut kimi belədi, işləyən kamazların ağır yüklərlə gəlməsindən əsib, titriyib, nəyəsə səbəbkar həmin o kamazlardır. 2018-ci ildə olub bu. Yenə də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, 2018-ci ildə Xaçmaz rayonunun icra hakimiyyətinin başçısı Şəmsəddin Xanbabayev idi. Bu belə. Keçək Zülfürə xanımın 4 illik küçələrdə qalması məsələsinə. Keçən il mən canlı yayımla Elnur Rızayev Şəhidlər xiyabanını ziyaret edəndə canlı yayını onu çəkmişdim. Və həmin xanım keçən ildə orada idi. Ancaq 4 illik küçədəyəm şikayətini eləyən xanım keçən ildə danışmadı. Hələ mən burasına toxunmuram ki, Elnur Rızayev 2019-cu ilin oktyabr ayının 31-i səhv eləmirəmsə icra başçısı təyin edilib. Yəni, Zülfürə xanımın başına gələn həmin o evin dağılması məsələsi Elnur Rızayevdən xeyli qabaq idi. Təbii ki, 2018-ci ildən bu vaxtaya qədər müraciətlər də yəqin ki, edib və o aldığı cavablardan yəqin ki, narazıdır, ona görə də belə davrandı. Mən sadəcə bir şeyə misal çəkmək istəyirəm. İcra hakimiyyətinin başçısı o video tam yayılsaydı, orada tam da görünür ki, icra başçısı Zülfürə xanıma çox belə mədəni şəkildə izah edir ki, sizin probleminiz icra hakimiyyəti səviyyəsində və səlahiyyətində deyil, Sosial Müdafiə Nazirliyinin, yəni onun səlahiyyətində olan bir şeydir. Videonu tam paylaşsaydılar, bunu görəcəkdiniz və mən o videonu paylaşıram. 4 ildir bizim küçələrdədir. 4 ildir bizim küçələrdədir. Mənə kəndim üstə gül qoyma. Elnur bəyim, xahiş edirəm. Mən bu oğlum var, deyən bir dək. Bu oğlum ailəti yanmam. Bu oğlum saçmaz edirəm. Mən xahiş edirəm. 4 ildir küçələrdəyəm. 4 ildir bir dək. 4 ildir bir küçələrdəyəm. Mən səsimə işitmirdim. Heç oqa değil, haberiyyəm. Mən səsimə işitmirdim. Bir ildə bu yumruq madara yolda mən sizi tamam. Bırak bunları, Elnur Bey, Məni hər ilə hər gün ağlayıram, elməyinin arasını ağlattım, ağlattım elməyinin arasını. Niyə hürmət edir ki? Niyə? Niyə elməyinin arasını ağlattım, bu oğlun ailəsi yəndən. Şəhid evi verir, əmək və hamur, sosial müdafiə nazirini. Mən də deyirəm, sabah gəlin, bircə yazaq da məşğul olaqsa. Allah rəhmət eləsin. Sabah saat 10-da gəlin. Yaxşı. Kimin bu? Ümumiyyətlə, Elnur Rızayev rayona icra başçısı təyin olunandan sonra mən bunu bilmədən orada şəhərlərdə tənqid də olar. Yəni, siz necə deyir, insanın bir insana etdiyi işə görə, etdiyi əmələ görə hər söz demək olar, ancaq günahsız adama bir balaca onun biraz məsuliyyəti var. Biz düzdür, çox məsuliyyətsiz bərdiş olmuşuq. Hər kəs ağzına gələni danışmağa, yəni çox kəs, hər kəs yox, çox kəs ağzına gələni danışmağa və qeyri-ciddi iddialar, ittihamlar yerçilməyə vərdiş eləyib. Necə ki, bu videonu paylaşanda belə də qoyublar, icra başçısı şəhidli, Şəhərlər xiyabanından qovuldu. Bu cür də yazıblar adına. Ancaq
Gəlin baxaq görüm, həqiqətən də icra başçısı qovulubmu? Yox, icra başçısı Zülfürə xanımdan sonra bütün Şəhidlər xiyabanını gəzdi. Bəli, gələk Elnur Rzayevin Zülfürə xanımı tanıdığı müddətdən bugünə qədər etdiyi, ona etdiyi yaxşılıqlara. Mən bunları əslində sadalamalı deyildim və kimlərsə deyə bilər ki, icra başçılardır və etməlidirlər. Məsələ bunda deyil. Kim nə qədər səlahiyyəti var, o qədər işləməlidir. Kimin vəzifə borcu nə qədərdir, o da onu eləməlidir. Ancaq əgər bugün hər hansı bir məsələni müzakirə ediriksə, etmək istəyiriksə və yaxud ictimaiyyətə bir hansısa bir məsələni təqdim edirik ki, müzakirəyə, onda gərək biz dəqiq olaq. Gərək heç kəsə yalandan linç etdirməyəsən, heç kəsə yalandan şər atmayasan. Mən indi bir çoxları üçün, bəlkə də bilməyənlər üçün təəccüblü gələcək bir şey deyim. Bəli, Elnur Rzayev gələndən sonra Xəlilova Zülfürə Əlimət qızı 2020-ci ilin fevral ayından Mənzil Kommunal Təsərrüfatı İdarəsində işçi kimi qeydə alınıb və fəslindən asılı olmayaraq bircə gündə işə getməyə cibində həmin idarənin kartı, maaş kartı ilə yaşayır. Yəni, bu adam baxmayaraq ki, şəhid ailəsi statusu yoxdur, hüquqi cəhətdən yoxdur, hüquqi tərəfdən onun şəhid ailəsi olduğunu ispat edən heç bir hüquqi sənədi yoxdur. Yenə də Elnur Rzayev şəhid başçısı kimi onun mənzil kommunal təsərrüfat idarəsində işə girməyinə kömək edir. Və bu adam, yenə də deyirəm, bu gündə 2018-ci ildə evi dağılıb və indi başqa evdə, elə həmin küçədə, Qudyalçay küçəsində onun evi dağılıb. Qudyalçay küçəsində başqa bir evdə kvartirant qalır. Və məsələ bundadır ki, hələ ki, bu qədər bəsdir. Mən açıqlamaq istəmirəm, kimlərin burada, bu videoda hansı məqsədləri olur. Mən açıqlamaq istəmirəm, kimlər kimlərə sələmə pul verib, kimlər kimlərin cibinə pul qoyub. Məhz həmin o şəhidlər xiyabanı günü saat 9-da Zülfürə xanım axşam icra başçısının yanında idi və o veteran və şəhidlər iş üzrə şöbənin nə müdürünü, nə o bir əməkdaşını tanımadı. Çünki heç vaxt icra hakimiyyətində bu adamlara müraciət etməyib. Bilirsiniz, ağırdır əslində danışmaq. Çünki şəhid, ortada şəhidin adı hallanır, ortada torpaqlardan ötürü canını verən bir insanın adı hallanır. Ancaq bir qədər də, bir tərəfdən də baxanda belə də olmaz. Həqiqətən olmaz. Ayıbdır. O şəhidlərimizdən ayıbdır. O müəyyən şeylər var. Yenə də açıqlaya bilmirəm. Mən elə bir balaca dedim. O bəzi adamlar peydə olub. İctimai fəaliyyətlərdə deyək də belə. Nə bilim, jurnalistlərdir, bilmirəm, bloger, bilmirəm, yəni tanımadığım adamlardır. Ancaq belə söz atırlar, kinayəli filan. Adam bir şeyi yazanda, qoyanda əvvəlcə araşdırar, qoyar. Əvvəlcə bir şeyi axıra qədər bil ki, nə nədir? Ondan sonra qoymaq da olar, yaymaq da olar. Ancaq heç bir səbəb olmadan durduğun yerdə, heç bir məsələnin dərinliyini bilmədən götürüb bir adamı o şəkildə linç etməyə nə var ki, qərəz var, bax, bu qəbul edilməzdir. Mən ona görə susurdum ki, mən bu videonun qərəzli yayılmasını öz əmin idim içimdə ki, bu video qərəzli yayılıb. Ona görə də susurdum. Ancaq indiki o bəzi şəhərlərlə, bəzi ötkanlı atmacalarla sözlərə başladılar. Ona görə də danışdım. Ağzımı açdım, bircə faktı dedim. Mənzil Kommunal Təsərrüfat İdarəsinin işçisidir Zülfürə xanım.
Ve heç vaxtı da işe çıkmayın. Bütün kameralarla, bütün her şeyini yoklayabilirsiniz. İndi bu da məsələnin başqa bir tərəfidir. Mən indi onun adını hallandırdım. İndi onun işdə qalıb qalmamaq məsələsi. Amma mən məcbur edim deyim. Çünki gözüm görə fakti ki, fakt adamı bir rayonun icra başçısını etdiyi əmələ görə yox, etmədiyi əmələ görə yarımçıq paylaşılan bir video ilə gözdən salmağa çalışmaq bir tərəfdə, təhqirlər bir tərəfdə, tənqidlər bir tərəfdə olmaz. Bir adam bir məsələni araşdırır. Mənim çox hörmət etdiyim bəzi jurnalistlərimiz də onu paylaşdı. Heç birinə də heç bir kəlmə demədim. Sadəcə mən o olayı paylaşmadım. Niyə? Çünki, yəni dediyim kimi, bir şeyi ya haqqı danışmalısan, ya da susmalısan. Mən susmağa üstünlüyü verdim. Baxın, indi danışdım bircə faktı. Mənzil Kommunal Təsərrüfat İdarəsində maaş kartını çox şeyləri sadalaya bilərəm, deyə bilərəm, bazarlardan danışa bilərəm, məsələn, maşın bazarını. Yəni, bilirsiniz necədir? Çətin, çox həqiqətən də çətinliklə yaşayan şəhid ailəsi, ağır vəziyyətdə olan qazilərimiz, bunlar var, kifayət qədərdir. Və mən onların bugün düşdükləri vəziyyəti, onların çəkdikləri zəhmətin qarşılığında mən özüm də bir insan olaraq, yəni onların qulluğunda durmağa hazıram əlimdən gələn qədər. Ancaq gəlin şərlə, böhtanla, qışqırmaqla, bu hökumət heç kəsdən qorxmur onsuzdur. Bu hökumətə nə istəyirsən elə, vecdənli deyil onsuzdur. Yəni nə istəyirlər, necə istəyirlər, elə eləyəcəklər. Ancaq bir insan əgər sənin heç bir problemində heç bir rolu yoxdur və bu gələndən sonra sənə bu qədər yaxşılıq eləyirsə, günahsız adamla nahaq yerdə hədəfə gətirirsiniz. Və o hədəf əslində hədəf necə deyirəm, mən ictimaiyyətin hədəfini gətirirsiniz. Yəni, boş-boşuna bir insanın günahına girirsiniz. O adamın günahı yoxdur, nə onun Zülfürə xanımın evi dağlanda sənədləşməni Elnur Rızayev aparmayıb, nə Elnur Rızayev ümumiyyətlə onu belə ev barədə söz verməyib, sonra da eləməsin. Qardaşım, bacım, ev dağılıb Şəmsəddin Xanbabayevin icra hakimiyyəti başçısı olduğu dövrdə və sənədləşməni aparıb Şəmsəddin Xanbabayev və onun komandası və o komanda nəyi nə cür sənədləşdirib və yaxud evin sənədləri var idimi? Ümumiyyətlə oradakı proses barədə müraciət, şikayət, bütün ünvanlar hamısı Şəmsəddin Xanbabayevdə əslində. Ancaq niyə bu şovunu? Bəli, həqiqətən də şov. Çünki bir insan şov nəyə deyilir? Həqiqətə uyğun olmayan informasiya ötürməklə ortalığı qarışdırmaq. Və bu şovdur da. Bu şov idi, mən o gündən bugünə danışmamışdım, amma indi artıq o bəzi gədə-güdələrin sözünə görə danışmağa məcburam. Bilirsiniz, jurnalistikada 20 ilim keçib mənim və mənim azdan çoxdan sözümün bir etibarı olan adamlar var, hansı ki ciddi adamlardır və mən ciddi adam kimi bilirlər. Ən azı onların qarşısında mənim borcum idi ki, olanın 1%-ini danışım. Yerdə qalan faizlərini də danışa bilərəm, amma qurban olsun hamısı Xəlilov Bəxtiyar Əlimətoğluna. Çünki şəhid adı üzərində belə oyunlar çox çirkin görünür. Mənim qohum əqrəbamda da var şəhidin, şükür. Hazırda da hərbidə olanımız var və hansına bax şəhid ola bilər. Və yaxud hamısı birdən ola bilər və yaxud heç bir neçə olmaz. Belə bir heç yerdən qarantiyamız da yoxdur. Ümumiyyətlə, belə şeylər çox çirkin şeylərdir. Ona görə də xahiş edirəm, çox xahiş edirəm. Əslində, öz həmkarlarımdan şəhid ailəsi və qazilərlə bağlı informasiyanı cəmiyyətə yayarkən bir qədər diqqətli olaq.
Yani tek sizə demirəm, əvvəl özümə deyirəm, sonra sizə məsləhət görürəm. Əvvəl diqqətli olun. Qoy tanıya, bilək, sonra həqiqəti yayla. Həqiqəti yaya. Yoxsa elə bir anlaşılmazlıq düşür ortaya və günahsız adam da halbuki bacardığı qədər yaxşılıq edir. Heç mən sual vermirəm. Oralara da toxunmuram ki, bugünə qədər qaldığı evin kvartirasının pulunu kim verir? Mən bütün bunların üstündən keçirəm. Bircə faktı dedim və susacam. Yenə də susacam. Əgər sakit oturacaqlarsa. Bax belə dostlar. Gördüyünüz kimi yarımçıq yayılan informasiyaya görə ayın 20-sindən bugünə qədər 5 gündür Xaçmazlar və mən əminəm ki, Respublikanın bir çox yerlərində hansısa bir dəlinin bir quyuya atdığı daş müzakirə olunur. Çünki həmin dəli videonu çəkib 1 saniyə, 5 saniyə tam çəkməyib və tam paylaşmayıb. Burada şəhid bacısının nə vaxt, nə şikayət edəcəyi əzəb edir. Əzəb edir, yəni adam şikayət edir. Ancaq adamın sosial vəziyyətini bilmədən oturub 4 ildir icra hakimiyyəti videoda belə bir yarım başlıq var ki 4 ildir icra başçısı şəhid başçısını qəbul etmir. Halbuki bu icra başçısı 3 ildir gəldi. Əvvəla. İkincisi, 2018-ci ildə axşam evin sənədləri ilə ümumiyyətlə o şəhid bacısına başa salmaq, izah eləmək lazım idi ki, hansı sənədlərlə hara müraciət etməlidir və bugünə qədər bu proses olmalı idi. Üçüncüsü, keçən il niyə qışqırmamışdı? Keçən ildə axı şəhidlər idi, keçən ildə o xiyabanda idi başı. Ona görə də dostlarına mən bura qədər danışıb sizə bildiklərimin bir faizini çatdırmağa özümə borc bildim. Çünki əgər bu qədər maraqlıdırsa, orada nə baş verib, onda gəlib biz həqiqəti danışaq. Həqiqət də bundan ibarətdir. Video yarımçıq paylaşılıb və Elnur Rzayevin həmin ev dağılması və ev verilməsi məsələsində heç bir səlahiyyəti, haqqı və günahı yoxdur. Qədər.